Sizin də mədənizdə Helicobacter pylori mikrobu var. Dünya əhalisinin 2/3 hissəsinin mədəsində Helicobacter pylori yaşayır. Bu insanın normal saprofit mikroflorasını təşkil edir. Bəli, əgər sizin mədənizdə və 12 barmaq bağırsağınızda xora varsa, bu xoranı müalicə edərkən Helicobacter pylorini mütləq şəkildə müalicə etmək lazımdır. Lakin digər hallarda Helicobacter pylorini müalicə etməyə ehtiyac yoxdur. Çünki bu sizə zərər verməyəcək və heç bir simptom verməyəcək və ömrünüzün sonuna qədər bu mikrobla yaşaya bilərsiniz. Əgər sizdə kəskin qastrit, eroziv qastrit və xora xəstəliyinin müalicəsi planlanıbsa, mütləq şəkildə Helicobacter pylori də öldürüləcək, müalicə olunacaq. Çünki həmin xoranın müalicəsi Helicobacter pylorinin kənarlaşdırılması ilə mümkündür. Sağ olun, çalışın vaxtında həkimə müraciət edin.